Məhmizlərim, salam. Eman mətbəxinə xoş gəlmişsiniz. Qışa hazırlıq silsiləsi davam edir. Bugünkü videoda mən siz üçün şaftalı mürəbbəsi hazırlayacağım. Dadı gözəl, rəngi gözəl şaftalı mürəbbəsi. Baxaq görək mən bunu necə hazırladım. Masanın üstündə şaftalı var. Və 4 kilo şəkər. Mən bugünkü videoda 4 kilo təmiz, qabığı soyulmuş şaftalının mürəbbəsini hazırlayacağım. Mən əvvəl şaftalları bir-bir qabığını təmizləyirəm. Bu şərtidir. Əyəm şaftalının qabığı təmizlənməsə, hazır mürəbbənin görünüşü çox xoşa gəlməyən bir vəziyyətdə olur. Həm də şaftalının dilimləri bürüşük olur. Və bu münvalla mən davam edirəm qabıqları təmizləməyə. Şaftalının qabığını təmizlədim. İndi başlayacağım şaftalını dilimlərə bölməyə. Yaxşı olar ki, şaftalını alanda tumu çıxan şaftalı olsun. Amma hər səfər bu alınmır və eybi yoxdur, mən işimə davam eləyirəm. Və onu da qeyd edim ki, mürəbbə hazırlayanda məsləhətdir ki, şaftalının dilimləri çox nazik olmasın. Şaftalını dilimlədim, qutardım. 4 kilo təmiz dilimlənmiş şaftalı alındı məndə. Gözləyirəm ki, təmiz şaftalı öz suyun bıraxsın. Şaftalı qaldı, suyunu bıraxdı və mən indi xırda xodda mürəbbəni qaynara salacağım. Mürəbbə qaynara düşdü və mən indi limon turşusu əlavə edəcəm. 4 kilo şaftalı, 4 kilo şəkər. Bu mürəbbə susuz bişirir. Ona görə də limon turşusunu mən dolu çay qaşığı əlavə edirəm. Qarışdırıram ki, limon turşusu qarışsın meyvə ilə və gür xodda hazır olana qədər mən mürəbbəni bişirəcəm. Mürəbbə bax bu cürnə gür xodda bişməlidir. Bir özdəki 4 kilodur. Mənə lazımdır ki, mürəbbə çox qaynamasın. Şaftalı mürəbbəsini hazırlayanda su əlavə olunmur. Ona görə ki, meyvə özü çox suludur.
Ve mən yoxluyuram mürəbbə hazırdır ya yox. Baxın görün. Damcı bir yerdə durmur. Deməli mürəbbə hazırdır. Köpüyü belə gətirirəm ortaya. Və mətbəx dəsmalla mən indi bu köpüyü yığacağam. Və bir məqam var, yəni çox ehtiyatlı olun, yəni mürəbbə istidir köpüyü yığanda, çox-çox diqqətlə işləyin, amma çox gözəl üsuldur, baxın görün, bütün köpüy qalır dəsmalın üstündə. Gözləyirəm ki, mürəbbə soysun, bankalara yığın. Mənim əzizlərim, bugünkü videoda mən sizi üçün şaftalı mürəbbəsi hazırladım. Çox rahat, çox gözəl və mən onu vurğulayım ki, mənim ən xoşladığım mürəbbədir. Rəngi, dadı, ətri və Hasan hazırlanma prosesi. Elmira Qadirovan YouTube kanalına abunə olun, videoları diqqətlə baxın, bəyənmə edin. Bu cür mürəbbə hazırlayın, ailə üzvlərinizi sevindirin. Sağ olun.